bütün fikirlərin, bütün faktların geyimidir. Öz fikirlərini, düşüncələrinin, geyiminin rəngini bizə təqdim edəcək şəxs bugün Xəzərin sahilindədir. Millət vəkili, fəlsəfə üzrə fəlsəfə doktoru Fazil Mustafa bugün Xəzərin sahilindədir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gəlmişsiniz. Fazil Mustafanın çox müsahibələrini dinləmişəm. Bugün ümid edirəm ki, fərqli bir fikirlərini eşidəcəm. Fazil bəy, biz Xəzərin sahilindəyik. Xəzər də mənimlə bərabər sizinlə həmsöhbətdir və sizin müsahibinizdir. Siz demək olar ki, ondan ilhamlanaraq həm onunla söhbət edəcəksiniz, həm də bizimlə. Elə ilk istərdim ki, Xəzərdən başlayaq. Bakı və Xəzər, xüsusən Xəzərin sahili Fazil Mustafa üçün nəyi əxz edir? Mənim üçün əslində Xəzər bir kiçik bir məkanda bir dövlət qura bilmiş bir xalqın, həm də bir okeana, bir geniş bir dünyaya çıxışını təmin edən bir məkandır. Hər bir xalqın diapazonunun geniş olması, suyun, okeanın, dənizin, gölün böyük rolu var. Xəzərə böyük göl deyilir, Xəzərə dəniz biz dəniz adlandırırıq. Hətta bəzən 20-ci əsrin əvvəllərində quzğun dənizi şeirlərdə gedirdi. Xəzər daha sonradan daha populyar olmağa başladı, Sovet dövründən sonra bu ifadə işlənməyə başladı. Xəzər bizim, bilirsiniz, bir ölkənin, bir coğrafiyasının bir qütbündə gəlib düşünə biləcəyimiz, dünyanın genişliyinə baxa biləcəyimiz, bizə məxsus olan, okeanlara çıxışı olmayan, amma bu ümidi bizdə yaşadan, yəni daxil olduqca, harasa uzaqlara gedə bilmə ümidini bizdə yaşadan bir sərvətdir, bir dəyərdir. Bu dəyəri sadəcə biz hələ dərininə anlamadığına görə Xəzərin istər sərvətindən, balığından və başqa deyək ki, nemətlərinə münasibətimizdə hələ qoruyucu anlayışa çox sahib deyilik. Yəni, bunun bütövlükdə bizim üçün hansı məna ifadə elədiyinin fərqində çox deyilik. Və Xəzər həm də Azərbaycan şeirinin, fəlsəfi düşüncəsinin, insanların müəyyən dərəcədə torpağa bağlanmasının bir stimuludur. Çünki dənizi elə xalqlar var ki, onlar bir çay axarı boyunca olan xalqlardır. Onların həyatı biraz o çay qədər, çay demək, axarında sanki davam edir. Bizimki biraz durmuş bir, demək, Xəzərin o durmuş bir mühitini, durmuş bir obrazını daha çox ifadə edir. Amma burada bir maraqlı bir şey var, Məhəmməd İqbalın bir gözəl sözü var, deyir, mən dənizəm, dalğalanmasam ölürəm. Xəzər bizim üçün həm də bir dalğalanma motivasiyasıdır. Xəzərə biraz əslində daha çox maddi sfera kimi baxırdım. Bu sualdan sonra biraz onun daha çox mənim üçün mənəvi bir kateqori olaraq, hansı yer tutması üzərində ani olaraq düşündüm. Mən həmişə Xəzərə baxanda, deyək ki, bu okeanlardan uzaq, biraz daha quru məkanla daha çox əhatə olunmuş yerdir. Amma Xəzərin dalğasının şıltaqlığı, bəlkə də okeanın dalğasının şıltaqlığından çox fərqlənir. Bu gücü hardan alır? Bu artıq çox qəribə bir şeydir. Bu altdan gələn bir təkanları hardan alır? Bu demək, bir insanlara da yansıyan bir xüsusiyyətidir. Ona görə də Xəzəri mən həqiqətən çox sevirəm. Hətta çirki ilə də çox sevirəm. Əslində, siz dalğalanma dediniz, mənim verdiyim sualın özündə də sətiraltı bir məna var. Xəzər, bəli, təbii nimət bu öz yerində, amma Xəzərin mənəvi dünyamıza təsiri nə dərəcədədir? Və siz dalğalananda, Xəzərin yanında sakitləşirsiniz, yoxsa ki, ümumiyyətlə, sizin dalğalarınızı sakitləşdirir Xəzər? Bilirsiniz, dalğalar biraz insanda dinamizmi stimullaşdıran əsas bir görüntüdür, əsas göstəricidir. Ona görə də sizə fikir verirsinizsə, Xəzər bir ilham mənbəyi kimi cəmiyyətin yaddaşında daha çox qalır. Şeirlərdə bir insanların... Mənəvi həmdəmdir Xəzər. Həmdəmdir və ona görə də insanların dərdini bölüşə biləcəyi, sevincini paylaşa biləcəyi,
haradasa bəlkə də insan kimi danışa biləcəyi, sahilində durub insan kimi danışa biləcəyin bir sferadır, bir mühitdir və kimsə mane olamaz buna. Xəzər bizim qismətimizə düşən alternativsiz bir dəyər olduğuna görə onu necə dərk eləməyimiz, həm də Azərbaycanı necə dərk eləməyimizdir. Biz coğrafiya olaraq, bir məkan olaraq, bir vətən olaraq, bir dövlət olaraq necə dərk eləməyimizin açarıdır sanki bu. Və bunu tapa bilsək, biz Azərbaycana daha böyük sevgi ilə bağlanma imkanına sahib olarıq. Mən cavabınızdan belə bir qənaətə gəldim ki, Fazil Mustafa Xəzərlə bərabər eyni hissləri yaşayır. Onunla sevinir, onunla kədərlənir. Yəni, həmdəm olaraq özünü müəyyən hisslərin təlatümünün həmdəm olaraq Xəzəri görmür, özünü görür. Əlbəttə, orada bilirsiniz, bu qismət deyilən bir şey var. Bu, xalqın taleyinə düşən, insanın taleyinə düşən. Müəyyən mənada biz hamımız burada bir insan övladı olaraq seçim əlimizdə deyildi ki, biz harada mövcud olacaq, harada yaşayacaq. Və bu genetikamızda Xəzər amili çox həll edici rol oynayır. Ona görə də Xəzərlə söhbətləşmək, Xəzərlə ümumiyyətlə bir düşüncəni yeniləmək, düşüncəni o süzgəcdən keçirmək yaxşı bir əyləncədir, yaxşı bir vərdişdir, yaxşı bir, bəlkə də bir ömrün müəyyən dərəcədə stereotipidir, çox yaxşı bir stereotipdir və məncə bunu hiss eləyən insanlarda Azərbaycana bağlılıqda fərqli bir anlayışlar, duyğular cücərir. Fazil bəy, sözlər yarpaqlara bənziyir və yarpağı çox olan ağacın meyvəsi az olur. Fazil Mustafa danışır və mən hiss edirəm ki, o sözləri necə xərcləməyə bacarır. Mən daha çox peşəmlə bağlı hansısa bir istiqamət götürəcəyini düşünürdüm, amma sözdən başlamaq mənim üçün biraz sürpriz oldu. Əslində, biz sözün hamımız tabeliyində olan, onun məsuliyyətini daşıyan və ona borçlu olan insanlarıq. Çünki söz insanın başqalarına çatdırıla biləcək, başqalarına qəbul etdirilə biləcək bir ifadə formasıdır. Bəli, elə bayaq bir söhbətimizin əvvəlində dedik ki, fikrimizin rəngidir, geyimidir, düşüncələrimizdir. Bəli, mənim sözümlə bunu tanıya bilərlər. Mən söz, bəzən insan hətta görməyə bilər. Görməyə bilər, amma Borges gözlərə tutulmuşdu, amma sözü ilə insanların qəlbini, yazısı ilə insanların qəlbini fəth edirdi. Söz ya yazılı, ya şifahi formada olmağından asılı olmayaraq, insanın içini fəth eləmək üçün və insana içini tanıtmaq üçün yeganə vasitələrdən biridir. Və sözün məsuliyyətini cəlb eləyən cəmiyyətlərdə bütövlük, deyək ki, əxlaq qaydalarının sabitliyi, bir-birinə dəyər vermək, bir-birinə hörmət bəsləmək imkanları yaxud da bir ənənələri daha yayğın olur. Və ona görə də Qurani Kərimin özü sözdən başlayırsa, İncil sözdən başlayırsa, bütün dinlər birinci olaraq bu sözdən başlayırsa və sözün öyrənilməsindən, oxudulub tanıdılmasından başlayırsa, demə, həm də ilahi məsajında, başlanğıcında bu durursa, ona çox ciddi, müqəddəs bir şey kimi yanaşmalıyıq. Və dediyimiz sözün, bizdə daha çox bunu kişi sözü kimi xarakterizə edirlər, amma bu şərti bir ifadədir. Çünki elə kişilər var ki, onun sözünün bütövlüyü, qadınların sözünün bütövlüyündən heç də önə keçmir. Daha çox qalıcı olmur. Bu baxımdan da, yəni, bu sözün məsuliyyətini cəlb eləyən cəmiyyətdə, dərk eləyən cəmiyyətlərdə insanların millətə də, dövlətə də, vətənə də yanaşmaları tam fərqli olur. Və bunu himlərdə biz görürük. O sözlə vətənin, millətin, tarixin ruhunu bir himnə köçürə bilirlər. Bunu bəzən tablolara köçürən rəssamlar əslində orada sözü ifadə edirlər. Bütün rəsm əsərləri həm bir sözdür. Onun haqqında danışanda sözlə bunu ifadə edirsən. Halbuki rəssam sözlə deyə bilmədiyini o fırçayla, rənglərlə deyil. Ona görə də bizim daha çox o sözə dəyər verməyimizin mahiyyəti, mənası buradan başlayır. Və mən hesab edirəm ki, biz cəmiyyət olaraq biraz bu məsuliyyətin altında özümüzü
daha hazırlıqlı hiss eləsək, özümüzü bu məsuliyyətin hansı mərtəbəsində olduğumuzu bilsək, hər bir həm ilahi mesajı, həm insanlar arasında olan bir ünsiyyətə, yaxınlığa daha çox tövbə verə bilərik. Və bunu biz bacarmadığımıza görə bəzən sıxıntı çəkirik. Fazil Mustafa'nın özünün hansı məqam qarşısında sözlə ifadə etmək qabiliyyətini itirir, yəni aciz qalır? Söz Fazil Mustafa'nın gördüklərinin qarşısında aciz qalır. Sözün açılışını vermək konkret konspektim yoxdur mənim. Hansısa bir söhbətin özünün aurasında hər dəfə fərqli bir şeylər söz haqqında deyə bilərəm. Bunun biraz izahını vermək çətindir. Bütövlükdə bu birbaşa həyatın mənası ilə bağlı olan bir problemdir. Bəli. Və insan bu mənanı anladıqca bəlkə sözü daha xəssisliklə xərcləməyə başlayır. Çünki o da tükənən sərvətlərdən biridir. Onu elə tükənməz şəkildə boşuna istifadə elədikcə bunun ardı gəlmir. Bunun ardını gətirmək çox çətindir. Ona görə də sözü çox xəssisliklə xərcləmək lazımdır. Sözü çox yerində və vaxtında istifadə eləməyi bacarmaq lazımdır. Çünki bunu daha çox danışmayan insanlar daha çox insanın onun obrazında daha çox təlqin edə bilərsən. Əllə, başqa qaydalarda insanlara izah eləməyə çalışırlar. Amma biz də söz danışanda diqqət edirsinizsə, o biraz natamamlığımızdan irəli gəlir ki, əlimizi də köməyə gətiririk. Müəyyən dərəcədə, deyək ki, hansısa bir jestlərimizi, hansısa bir üz mimikamızı da köməyə gətiririk. Demək, bu sözün tapılıb, doğru sözün tapılıb çıxarılması, mədəndən qızılın tapılıb çıxarılması, bu faydalı, bahalı, deyək ki, maddələrin tapılıb çıxarılması qədər ağır bir prosesdir. Ona görə çünki onun təmizlənməsi var. Necə qızılı birbaşa çıxardın, qızılı bazara çıxarıla bilmirsən ki, bu təmizlənmə, bu cilalanma təmizlənməlidir, emal olunmalıdır. Sözü emal eləyən cəmiyyətlərdə fəlsəfə inkişaf eləyir. Söz sərraflarının dedikləri, yəni söylədikləri, aforizmləri, hikmətli sözlər, bunların hər biri məhz o cilalandığı üçün, illərdən, əsrlərdən, sınaqlardan keçdiyi üçün bugün mübaliğəsiz qəbul olunur. Bəli, Məmməd Araz da, deyək ki, Əli Kərim də, Rəsul Rıza da, bu şairlər hər hansının leksikonuna baxsan, bu və ya digər dərəcədə sözlər bir-birinə yaxın sözlərdir. Bir dilin, deyəmək ki, ardıcılları olan, bir dilin daşıyıcıları olan insanlar, şairlər ya yazıçılar, ədəb əsərlər, nəsrlərə baxsan, ola bilsin 19-cu əsrin biraz üslubu, dili, ərəb-fars sözləri artıq ola bilər. Amma eyni əsrdə yaşayanların tam üst-üstə düşür. Bunlar fərqləndirən nədir? Kim sözü daha fərqli formada cilalayıbdır? Bəli. Kim sözü daha fərqli formada təqdim edib? Eyni xalqa məxsus olan sözü... Söz zərgəri. Yəni, bu daha incəliklərdə görə bunlar fərqlənirlər. Ona görə də insanlar bu günləri bizim də həyata baxışımızda budur ki, bu sözdən, bu vətəndən, bu millətdən, bu dövlətdən, bu mahiyyəti ilə bağlı mən nə düşünürəm və bunu necə ifadə edirəm ki, bu ifadənin özündə fərqliliyimi ortaya qoyum. Və eyni zamanda da necə mən bir fərd olaraq, bir nümayəndə olaraq, bir təmsilçi olaraq öz üzərimə düşən vəzifəni, borcu yerinə yetirəm. Bu borc da faydalı olmaqdan keçir. Ya adam var ki, bəli, düşüncəsində tarix boyu var, mən necə pis olum, deyək ki, düşün, necə qisas alım, həyatdan necə qisas alım, bu da Neron düşüncəsində bir yanaşmadır. Bu da bir şeydir. Amma faydalı bir qalıcılıq istəyirsənsə, mütləq bu problem üzərində düşünməlisən və özünə aid olan çızılan cığırlarda addım atmalısın. Mən gələndə gördüm ki, bir yolun kənarında bir maşın, iki avtomobil bir-birilə toqquşub. Ola bilsin ki, ölüm də ola bilər, əziliblər. Və görəm, oradan keçən insanlar, mən keçəndə, mən orada baxıram ki, heç kim yoxdursa, maşını saxlayıram və o kiməsə kömək eləmə imkanım varsa, bunu kömək eləyirəm. Amma görəm ki, orada bir 20 adam yığışıb, təcili yardım gəlib
və onu artıq kömək eləyəcək miqdarda adam var. Mənim demə faydalı olmağımın əsas əmsalı oradan tez sürətlə keçməkdir ki, yol hərəkət qaydalarını pozub yeni bir qəzaya səbəb verməyib. Amma bizdə cəmiyyətdə hamı mütləq ora bütünlük baxmalıdır. Hamı oradan informasiya götürməlidir. Özünün faydalı olduğunu artıq düşünmür. Özünün zövqünü daha çox düşünür. Nə qədər doğru söylüyür. Doğrudan da faydalı olmaq nəinki bir ömrə, bir neçə ömrə bədəldir. Əslində, başqalarına faydalı olmağı məsləhət bilməkdən asan yol yoxdur. Mən özüm hələ özümün necə faydalı olduğumu müəyyənləşdirə bilməmişəm. Yəni, sənə aid ola biləcək zolaqda, xəttdə başqasına mani olmayacaq və başqası üçün yolu aça biləcək bir addımlar atmağa boşda olduğunu hiss eləməlisən. Sözə də baxış bu olmalıdır. Dediyim kimi, dövlətə də baxış bu olmalıdır. Hətta hansısa fikrin yanından, hansısa fikrin yanından yan keçməlisən. Peşiyə baxış bu olmalıdır. Hansısa fikirdə toqquşmalısan, hansısa fikirdə ümumiyyətlə görməməlisən. Tamamilə doğru. Bəzən sənin aid olan peşədə, əgər sən yeri belirləyirsən, yeri əkincisənsə, sən artıq əkinci kimi sənə aid ola biləcək işi vicdanla yerinə yetirmək üzərində düşünməlisən. Sən başlasan dünya tarixində kimin ədalətsiz, ədalətli olub-olmamağını bunu tartışmağa başlasan, öz sferandan kənara çıxıb, artıq özünün hansısa bir faydalı ola biləcəyi məkanı, addımları, yaxud da əməlləri transfer eləyirsən başqa yerə, yayınırsan. Və hər iki məqamda da natamam olursan. Tamamilə doğru. Ona görə də yaxşı şair problemi var, yaxşı müəllim problemi var, yaxşı, deyək ki, müəyyən dərəcədə bir kondisioner ustası, soyuducu ustası problemi var, yaxşı, deyək ki, bu kombi istilik cihazdan yaxşı usta problemi var. Hamı birinci özü üçün mənfəət tərəfini hazırlayır. Ali təhsil alan adam birinci növbədə təbii ki, pul qazanmalıdır. Özünü yaşatmaq üçün. Amma həm də pul qazanmağın özü də bir faydalı bir addımdır. Niyə? Atadan, atan, ananı yükdən azad edirsən. Bu bir faydalılıq olmaq bir şeydir. Təkcə lüks yaşamaq mənasına gəlmir ki. İkinci, çevrənə fayda vermək üçün imkanlı adam olmalısın. Tutaq ki, bunu düşüncəyin o. Amma sən bunu hansısa bir, deyək ki, harınlıq üçün, kiməsə göstərmək üçün, kiməsə biraz həddini aşa biləcək davranışlar sərgiləmək niyyəti ilə edirsənsə, demək, həyatın mənası haqqında sənin təsəvvürlərin çox primitivdir. Çox vacib nüansa toxundunuz ümumiyyətlə. İnsanlarda natamamlıq kompleksi. Yəni, bu yaşından, irqindən, dinindən asılı olmayaraq bəşəri bir problemdir. Amma nə təəssüf ki, bu problemlərin daha çoxu sanki biz yaşayırıqmış kimi. Mən hesab edirəm ki, bu bizdə daha çox belədir. Bu, dediyimiz, bəlkə də iqtisadi azad olmayan insan mütləq natamam olmalıdır. Bax, bunun kökündə o dayanır. Aza qani olmaq və bildiyini, sizin sözünüzə qüvvət və bildiyini tətbiq etmək elə o natamamlıq kompleksini aşmağın birinci mərhələsidir. Daha sonra isə artıq maddi cəhddən, iqtisadi cəhddən yüksəlməyin artıq ikinci mərhələdir. Bu mənada insan özünü tam tanımalıdır. Natamamlıq həm də təkcə onunla bağlı deyil. İnsanın bütövlükdə düşüncə və dünya görüşünü formalaşdıran əsas keyfiyyət bir təhsil mühiti ilə bağlıdır. İbtidai, normal bir təhsil səviyyəsi olan insan həm də düşüncəyə çıxış yolu tapır, açarı, əsas birinci təhsildən keçir. Ola bilsin, sənin düşüncən ola bilər. Amma hər bir düşüncədə ya mətn oxuyaraq öyrənməlisən, ya da kimdənsə eşidərək öyrənməlisən. İndi min bir gecə nağıllarını söyləyən yoxdur. Tutaq ki, hansısa formada orada həm təkcə elə hansısa bir hadisə nəql olunmur. Orada ibrətamiz, dinin əsasları, ədalət anlayışları və başqa məsələlərlə bağlı bir dövrün təsəvvürləri yer alır. Bunu şifahi olaraq dinləyə bilərsən, bu da bir dünya görüşü formalaşdırır. Amma bir də oxumaqla, araşdırmaqla, tədqiq etməklə bunu edə bilərsən. Bizdə natamamlıq odur ki, biz sadəcə qısa yola üstünlük daha çox veririk. Asan yola. Və asan yola. Və bir də siz diqqət edirsə, bu günləri Avropa Birliyi və başqa məkanlarda əsas tələblərdən biri nədir? Hər kəs dar ixtisasda özünü hazırlamalıdır. Bir ixtisas sahibi başqa ixtisas sahibi ilə eyni işi görməyinə imkan verilmir. Lisenziya bir ixtisasa verilir, dar ixtisasa.
məsələn, maliyyar, deyək, rəngsaz sanırsa, rəngsaz üçün sənə lisensiya verilir. Amma sən həm də bənnalıq eləmək istəyirsənsə, biz də bir usta gətirirsən, deyirsən, bir iş görməlisən, 7-8 ixtisası eyni vaxtda deyir, bunun hamısını bacaram. Amma bu texnoloji inkişaf, ya bir həkimi götürün, bir həkim ola bilməz ki, 7-8 sahə üzrə hazırlıqlı olsun, müəyyən məlumatı ola bilər. Amma hələ bölünür də, cərrah öz işi var, yaxud da deyək ki, bütün bunlar hamısı bölünməlidir. İndi insanın natamamlığı birinci özünü hansı birinci dar məkanını tapmalıdır ki, mən bu məkanda özümü yetişkin vəziyyətə gətirməyi hədəf olaraq seçirəm və buna nail oluram. Ardınca artıq, bilirsiniz, bir məktəbdə bir dəfəndən dərs deyən adam ədəbiyyatı bilərsə, bir hüquqşünas, məsələn, ədəbiyyatı bilməsə, o quru bir maddə əzbərləyicisindən başqa bir şeyə çevrilməyəcək. Amma ədəbiyyatı bilən, gözəl bilən bir vəkil, müdafiəçi məhkəmədə çıxış eləyəndə Tolstoydan elə bir misal gətirə bilər ki, hakimin ürəyini tam yumşaldar. Yox, ədəbiyyat həm də nəinki ədəbi məhsuldur, o insanın görə-görə gələmək, hər birini özündə əxs etdirən bir sahə olduğu üçün hər şey orada var. O nə qədər maddə saysa xeyri yoxdur. Amma o deyək ki, Tolstoydan bir əsərindən bir müqayisəli, ya Hugo'dan, məsələn, Hugo'nun parlamentdə çıxışı var, təhsillə bağlı bir möhtəşəm bir çıxışı var. Oxursan, dəhşətə gəlirsən ki, yəni bu təkcə bir ədəbiyyat adamı deyil. Ədəbiyyat həm də onun bir siyasi düşüncəsini formalaşdırır. Humanitar bir sferada nə deyə biləcəyini artıq özü üçün mənləşdir. Niyə ədəbiyyatımız ümumiyyətlə dövlət quruculuğunda da ədəbiyyatımız hər zaman ideologiyaya xidmət edən vasitə olub? Bu mənada ədəbiyyatı istənilən sahənin mütəxəssisi bilməlidir. Bu, insanın müəyyən mənada düşdüyü çətinliklərdən çıxmağa rəvac verəcək, onun dünya görüşünə rəvac verəcək, kamilləşməsinə, puxtələşməsinə rəvac verəcək. Bayaq biz sözdən danışdıq, doğrudan da müəyyən mənada məhz ədəbiyyatın özündə bəzi bədii vasitələrlə his o qədər gözəl insanı ehtizaza gətirir, his o qədər gözəl təsvir olunur ki, bu mənada ədəbiyyatı bilmək hər bir kəs üçün mütləqdir, riyaziyyatçı üçün də hətta mütləqdir ki, hislərini, insani hisləri, bəşəri hisləri bir araya gətirməyə başarsın. O da məhz nədən irəlicər? Mən bu yaxınlarda xaricdə olanda elə bir müqayisə edəyim. Hara baxdımsa, hər yanda bizim türklərin Avropa məkanında xeyli yerləri, brendlər, kabab yerləri. Mən ondan bağlı bir fikrimi status formasında yazdım ki, kabab mədəniyyəti və kitab mədəniyyəti. Bunların fərqini aşmağa çalışdım. Yəni, daşıdığımız hələ ki, kabab mədəniyyətidir. Aldığımız kitab mədəniyyətidir. Biz bunun yerini dəyişməyə bacarmalıyıq. Bunu dəyişə bilmədikcə, yəni bir ruhumuzla, mənəviyyatımızla dünyanın mahiyyətinə baxış imkanlarımız azalacaqdır. Çox doğru məqama toxundu. Doğrudan da hələ də biz kebabla kitabın dəyərini ayıra bilmirik. Ona baxmayaraq, elə biz özümüz də kebab yiyənlərdənik. Kitabdan çox danışsaq da, biz də o kebab qoxusu içində hələ də özümüzü oradan təcrid eləyə bilmirik. Biz müəyyən mənada təbii ki, qidalanmalıyıq, amma qida bizim üçün həyat meyarına çevriləndə artıq bu toyları biz davam eləyəcəyik. Masanın üzərində saat 6-dan sonra deyək ki, bir yemək, axşam tərəfi yemək məsləhət, bütün həkimdən soruşsan, hətta bəziləri deyir, heç ümumiyyətlə yemək yemək. Amma 8, 9 növ, 10 növ yeməyi eyni insan üçün nəzərdə tuturlarsa, bu insana hörməsizlik olur. Bu, deyək ki, insana dəyər verməmək olur. Pul qazanma xatirinə bunu eləmək olar, kimlərsə eləyər. Amma bunun vasitəsinə insan özünü çevirməmək üçün yollar tapmalıdır. Ona görə də o mədəniyyət, mən bəzən onu da ifadə elədim ki, indi əslində bu hansısa bir mədəniyyətlərin toqquşması məsələsi deyil. Əslində, bu elə kebab mədəniyyəti ilə kitab mədəniyyətinin toqquşmasıdır. Bu barədə biz çox danışırıq, Fazil bəy, çox danışırıq bu barədə. Hər bir kəs danışır. Yəni, istər verişlərdə, istər məclislərdə, istər fikir mübadilələrində, polemikalarda, ümumiyyətlə, bu mövzular çox danışılır, qabardılır, amma nəticə olaraq yol göstərən sanki yoxdur. Gəlin deyək, kebab mədəniyyətini kitab mədəniyyətinə çevirmək üçün birinci hansı addımdan başlamaq lazımdır, neynəmək lazımdır? Birinci danışmaq lazımdır. Niyə danışmaq lazımdır? Danışıq da, söz də, əgər alıcısı çox olursa,
o söz bazarda yayılır. Alıcısı olmursa, o kitabın içində toz basmış şəkildə həm ya kitabxanada, ya arxivdə haradasa qalır. Demək, bu danışılmalıdır, yazılmalıdır ki, alıcısı bunun yaransın. Bu alıcı əgər zəifdirsə, yoxdursa, insanların böyük əksəriyyəti üçün bunun mahiyyətini tutmaq deyə bir hədəf yoxdursa, bir yaxınlaşma, anlayış yoxdursa, bu demək deyil ki, danışılmamalıdır, deyilməmə. Mirzə Cəlil Molla Nəsrəddini çıxartmalıdır. Amma Mirzə Cəlil neynəməlidir ki, Şeyx Nəsrullah bu gəlib ölü diriltmək istəyir. Və ölü diriltmək istəyəndə Mirzə Cəlilin Molla Nəsrəddinə inananın sayı ölü dirildənin sayından, ona inananın sayından çox-çox azdır. Bunu mən nümunə olaraq o Molla Sadıq nümunəsində həmişə deyirəm. Qori seminariyasına cəmi iki nəfər gedir, birinin atası geri gətir, qalan hamı Molla Sadığın yanında qalır. Əgər Molla Sadığın yanında qalan çoxluğa görə bu qori seminariyasından imtina eləmək olmaz ki. Bunu bir-bir, bəzi elə şeylər var, o ədədi silsilə ilə artmalıdır, elə şeylər var, həndəsi silsilə ilə artmalıdır. Biz bunları artırmalıyıq. Müəyyən ədədi silsilə ilə artırmalıyıq ki... Ədədi silsiləmiz söz olmalıdır, həndəsi silsiləmiz əməl olmalıdır. Demək, bunları biz artırmadıqca, biz cəmiyyətdən bunu tələb eləyə bilmərik ki, niyə, məsələn, bu yaşam tərzinə, bu cür özünə zərər vura biləcək, müəyyən deyək ki, rituallara özünü qul kimi tabi etdirirsən. Bu, yanlış bir yoldur. Allah-u Teala da Quran-ı Kərimdə o sevgi ilə yanaşı, həm də özünün xəbərdarlıqlarını yerləşdirir. Sevdiyi, Allahdan çox insanı sevən, onun şərəfini uca tutan, ona dəyər verən, deyək ki, ikinci bir varlıq yoxdur. Bu dəyər verdiyi halda həm də insanı töhmətləyir, həm də insanın yanlışlarını açıq, çılpaq şəkildə üzərinə qoyur. Ağlınızı istifadə etməzmisiniz, nə qədər bunu bu cür davranacaqsınız deyə hər dəfə təhdid edir ki, bu olmaz bu, bunu eləmək olmaz, bu gözləyir, o gözləyir, cəhənnəm gözləyir, burada ocaq gözləyir, burada bu olacaq. Bunlar elə belə səbəbsiz deyil. Yəni, sevdiyin nə varsa, ona doğru münasibətdə, ona doğru münasibətdə, tərif üzərində nə isə qurulursa, orada bir anormallıq yaranır. Çox ifadəli və rahat danışır. Hiss olunur ki, öz sözlərinin doğruluğuna əmindir. Bu yaxınlarda mən bunu bir fikir olaraq yazdım. Avstriyada mən bir fiziki imkanları məhdud gənclərin olimpiyadasında iştirak elədim. Paralimpiya komitəsinin üzvü kimi. Mən müşahidəmdə ən diqqətimi çəkən nə oldu? Bir 10 minə yaxın könüllü insan Avstriyanın başqa-başqa yerlərindən gəliblər. Bu əlillərə xidmət eləmək üçün heç bir ödəniş almırlar. Və orada qab yuyan adam, yemək paylayan adam, masanı silən adam Avstriyanın ən zəngin adamlarından biridir. Hərəsi bir iki oteli var. Amma 10 gün işini atıb gəlib, bu xidməti göstərməyi özü üçün bir mənəvi borç hesab edir. Cəmiyyətdə də dəyərləndirmə nə cür aparılır? Siz fiziki imkanları məhdud insanlar üçün hansı tədbirdə könüllü olaraq iştirak eləmişsiniz? Hansı medalınız var, ordeniniz var, hardan gəlmişsiniz, hansı rayonda doğulmuşsunuz? Bu sualı verən yoxdur, kimin qohumusan, kimin tanışısan, pulun nə qədərdir, bunu soruşan yoxdur. Soruşan odur ki, siz bu tədbirdə, yəni insana birinci insanın içində olan humanizmin hansı dərəcədə inkişafı cəmiyyət üçün sorğuda insanı qiymətləndirmədə əsas götürülür. Bəli, bəli. Bax, bu belə bir qiymətləndirmə meyarını cəmiyyətə əgər biz təqdim eləyə bilsək, burada da təkcə mən hansısa bir mərtəbədə durub bunu demirəm, mən də onun içindəyəm. Mən də o yanlışın, bəlkə siz də o yanlışın içindəsiniz. Çünki çevrəmizdə, kiçik bir çevrəmizdə, özümüzə aid olan sferada bu düşüncəni, bu zihniyyəti dəyişə bilməmişiksə, hamımız ayrı-ayrılıqda böyük-böyük danışsaq da, özümüz də bunun içində olan insan kimi məsuliyyət daşıyırıq. Ona görə də bir xalqın bütövlüyü də, bir xalqın gücü də, iradəsi də, bir xalqın öz torpağına bağlılığı da bununla ölçülür. Artıq Xocalı gedəndə
Kəlbəcərdə oturan bir qardaşımız, Naxçıvanda oturan bir qardaşımız, Qazaxda oturan bir qardaşımız onun tədbirini almalıdır ki, bəli, kimdən gördün, düşünə, düşünə kimdən öyrəndir, gözü çıxmış qardaşına, düşünə, artıq ona uyğun nəticəsini. Yəni, sən onun tədbirini almalısan ki, necə eləyim ki, bütün imkanlar, eyb yox, ola bilər, gücüm qarşısında məğlub ola bilər. Amma hamımız üzərimizə düşən məhəlləmizdə, evimizin qarşısında, qabağında bir səngəri qazıb nəyisə eləmək borcumuzu yerinə yetirdikmi? Bugün gələndən sonra hamımız... bütün hamımız daxil olmaqla Qərbi Azərbaycandan deyək ki, Borçalıdan bax fərqi yoxdur. Mən kimisə ayırmıram burada. Özüm də onun içində. Hamımız ancaq vətən haqqında şeirlər deyəndə bu şeirlərin içində o süni çalarları necə rahatlıqla tuta bilirsən? Tutursan ki, bu süni rahatlıqdır. Özünü təskinlikdir. Amma bu şeirin əvəzinə, bu sözün əvəzinə sənə aid olanı hər kəs etsəydi, bugün Azərbaycanın işğal olunmuş torpağı olmazdı. Bəhanə hər şeyə var. Bəhanə barıt yaşdı, bir məşhur misal var. Barıt yaşdı, və salam, 40 bəhanədən 50-sini say. Ayağım ağrıyırdı, gedənmədim. Başım ağrıyırdı, çıxanmadım. Nə, uşağım xəstə idi ona görə. Bunu deyə bilərsən, bəhanə həmişə var. Amma daxilən özün üçün müəyyən eləməlisən ki, mənim borcum nədir? Mən bu borcumun zərrə bir qismini edədimmi? Bugün mən bir əgər kitab ortaya qoyuramsa, bir yazı ortaya qoyuramsa, buna mən bir borc kimi baxıram. Allah Taala mənə bunu azacıq bir qabiliyyət olaraq veribsə, yaxud da bir tribunadan çıxış eləməyə qabiliyyət olaraq verib, mən bunu istifadə eləməliyəm. O türk şairinin gözəl bir şeiri var, deyir, bu vətən üçün nələr etmədik? Kimimiz öldü, kimimiz nitq söylədik. Ölən də nəsə eləyir vətən üçün, öz borcunu yerinə yetirir. Hamı birdən-birə ölmür ki, hamımız öləcəyik. Amma nitq söyləyən də vətən üçün borc yerinə yetirdiyini anlamalıdır. Budur əsas bizim yanaşma fəlsəfəmiz. Və ki, elə anlamalıdır ki, nitq söyləyənin məsuliyyəti ölənin məsuliyyətindən daha çoxdur. Çünki o nitq söyləyən öldürənlərin sayını artıra da bilər. Ümumiyyətlə, ölümə gedənləri yox edə bilər. Tamamilə doğru, çox gözəl bir yanaşmadır. Həqiqətən də, bəs ona görə də, onun sferası əskərsənsə, sənin səngərdə ölüm riskin, mənim Bakının ortasında ölüm riskindən daha çoxdur. Amma mənim, deyək ki, hansısa bir siyasəti doğru və yanlış formalaşmamağım sənin... Sənin kimi əsgərlərin sayının artmasına... Ölən əsgərin sayına... Demək, ona görə də elə bir hər bir kəsin özünə aid olan oturduğu masa arxasında o məsuliyyəti anlamağı tamamilə fərqli bir mənzərə yarada bilər. Və onda biz görərik ki, bir normal stimullaşdırılanda ən özünü aciz sayan, ən özünü uduzmuş sayan bir cəmiyyətlərdə elə bir dinamizm qalxır ki, o dinamizm başdan gətirdiyiz Xəzərin dinamizmidir. Görürsünüz, okyansız, heç bir yerdən bura hansısa bir böyük bir çıxış yox, heç yana çıxış yox, ona görə göl kimi götürülür. Amma heç bir göl Xəzər qədər belə kükrəmir. Səbəbi nədir? Altında o bəlkə qaz formasında, neft formasında olan bir dinamizmdir. Və biz bunu tuta bilsək, elə Xəzəri doğru oxuya bilsək, Azərbaycanın gələcəyini də normal oxumaq imkanı əldə eləyəcək. Tamamilə doğrudur və Fazil bəy, bəzən insanlar divarı dağıtmamışdan öncə onun arxasını görə bilmir. Bu mənada Fazil Mustafa divarın arxasını görənlərdəndir mi? Dağıtmamışdan öncə düşünənlərdəndir mi? Tamamilə bu məsələ... Divar Fazil Mustafa üçün nə anlam daşıyır? Və əlbəttə bir strateji, buna biraz elmək... Bura ehtiyatı da biz qata bilərik, bura cəsarətdə bir sıra insanın xüsusiyyətləri qata bilərik. Strateji düşüncə yoxsulluğu deyirlər. Biz strateji düşüncə yoxsulluğunu çoxluq olaraq yaşayan cəmiyyətdir. Strateji düşüncə müəyyən dərəcədə bugün atdığın adımların böyük bir hədəfə, böyük bir məqsədə doğru vasitə olduğunu anlamaqdır. Əgər o vasitələri məqsəd olaraq görürsənsə, yəni ki, ev tikmək, ya bir lüks bir özün üçün şərait yaratmaq bir vasitədir. Vasitədir. Məsələn, mənim üçün böyük ev o anlama gəlir ki, bu evin, deyək ki, bir idman şərti olsun, deyək ki, bir özüm üçün, sağlamlığım üçün, zihni inkişafım üçün bir kitabxana formatı olsun, bu imkanı olsun, böyük bir zəngin kitabxana yaradım və bir də 2-3 otaq olsun yaşamağım üçün. Amma sən, deyək ki,
iki nəfərdən ibarət adam, hətta qonağı da üstünə gəl, bir 40 otaqlı bir şey yaradırsansa, bunu demək özün üçün, böyük bir məqsəd üçün yaratmırsan, kiməsə göstərmək üçün bunu yaradırsansa, sən demək mülk sənin üçün bir yükə çevrilməyə başlayır. Həmişə onu düşünməlisən ki, mülk vasitədir, maşın vasitədir, bir yerə çatdırmaq üçün vasitədir. Bu maşın əgər sənin üçün məqsəd, adamlar var maşın xəstəsidirlər. Bu maşın ondan yaxşıdır, bu maşınım olsa həyatım dəyişər, bu vəzifəm olsa həyatım dəyişər. Adamlar bu vasitələri bir, vəzifə nədir? Adam var ki, vəzifə məqsəddir. Özünü təqdim etmə vasitəsidir. Tamam, özünü həm də bayaq dediyim kimi faydalı, həm vətəndaş olaraq təqdim faydalı, etmə vasitəsidir. Faydalı olmaq vasitəsidir. Məsələn, adam var ki, məsələn, oturubdur, istəyir ki, gələn bir kimisə qəbul eləyib ona imkanı, səlahiyyətin imkan verdiyi şəkildə fayda versin. Gözlərindəki işartı həyat sevgisinə dəlalət edir. Hiss olunur ki, həyatı olduğundan da çox sevib və dəyər verənlərdəndir. Adam da var ki, onun gələn adamın əziyyətindən, gələn adamın biraz pərişanlığından zövq alın. Bir göstərim ki, görürsən, mən səndən daha yüksək stomasada otururam, sən məndən aşağıda otursan, yaxud da kiməsə çevrəsinə göstərmək. Bax, budur problemin çox. Ona görə də siz fikir verin. Bəli, insanları arzularına görə deyil, imkanlarına görə yaşama prinsipini anlaya bilsə, o özünün kim olduğunun fərqinə varar. Və bu filantroplar da, xeyriyyətçilər də, böyük əksəriyyəti niyə tarixdə qalırlar? Onlar üçün o pul qazanmaq artıq böyük bir məqsəd halına gəlmir. Və biz də cəmiyyətdə bunu dəyişə bilsək, bir balaca bunu bu düşüncə olaraq dediyim kimi, o görə-görə gəlməsək, düşünə-düşünə geçsək, o divarın arxasında olan həm təhlükəni, həm xeyri görmə imkanına, o üçüncü göz deyirlər, Budda təlimində üçüncü göz deyirlər. Əslində, bir o üçüncü göz, daxili göz kimi, insanı qəlb gözü kimi daha çox xarakterizə olunur. Bu, yenə də insanın... o İslamda da bunun daha çox bu dünyanı deyək ki laqeyd buraxmaq olmaz. Bu dünyada o dünya üçün kredit yığırsan. Bəli. Kredit də necə bu ödəyirsən, nəsə ödəyirsən, o kredit yığılır, o sənin artıq olur maddi dünyada vəsaitin olur, onu xərcləyə bilirsən. Xulq olursa, pensiya çıxanda, təqaidə çıxanda xərcləyə bilirsiniz. Həm də heç bir məntiqə əsaslanmır. Heç bir hansı tərəfə düşünsən belə onun bir məntiqə əsasını tapa bilmirsən ki, bilməyəcəyin halda, bilmirsən ki, 5 gündən sonra nə olacaq, 5 dəqiqədən sonra nə olacağını bilmədiyin halda hansı maddi neymətə söykənmək mümkündür? Mənəvi neyməti əlbəttə ki, önə çəkmək birinci yerdə durmalıdır. Bu məsələlərlə bağlı mən sizə verirəm ki, Azərbaycan cəmiyyətində xüsusi olaraq bir problemə diqqət eləmək lazım. Bizdə fəlsəfi məktəblər yoxdur. Avropadan fərqli olaraq bu düşüncə ilə bağlı sistemli bir insanlara nələrsə aşılayan bir pedagoji xətt kurs yoxdur. Və bu kurs olmadığına görə də biz haradansa nələrsə köçürməliyik. Ona görə köçürməkdən utanmaq lazım deyil. Köçürməni öz adına çıxmaqdan utanmaq lazımdır. Yaxşıları köçürmək lazım. Haradasa yaxşı əməl görürsənsə və onu öz əməlindən daha üstün hesab edirsənsə, bu başqasının deyə bundan utanmaq, bunu tətbiq eləyəndə bundan müəyyən dərəcədə çəkinmək yanlış bir addımdır. Onda artıq özünün milli adı ilə özünə aid olan negativləri də sahiblənmiş olursan. Negativlərdən qurtulanmırsan, köhnə paltarı əynindən çıxarıb atmağa cəsarət eləmirsən. Onun iyi də qalır, onun cırıqları da qalır, onu ata bilmirsən. İşsiz keçmir. Biz bunu Azərbaycan cəmiyyətində əgər təlqin eləyə bilsək ki, insan nə özündə yaxşı varsa bunu doğru seçsin, üçüncü gözlə baxa bilsin ki, bu faydalıdır, faydasızdır. Bu mənim babamındır, nənəmindir, day oğlumundur. Bununla yanaşmaq olmaz problemə. Çünki insanlar əslində elə day oğludurlar, əm oğludurlar, müsəlmanlıqdan, xristiyanlıqdan, başqa dinlərdən, başqa xalqlardan asılı olmayaraq bir bəşəriyyətin içində olan insanlardır. Hərə harada nə yaradıbsa,
həm də mənim üçün yaradı. Biri Havay adasında bir şey kəşf eləyibsə, deyək ki, Newton kəşf elədiyini mən istifadə eləyirəm. Başqasının kəşf elədiyi Mercedes-i, Volvo-nu, kompüteri, interneti, bunu mən istifadə eləyirəm. Mən istifadə eləyirəmsə, o həm də məni düşünərək yaratdığına görə mənim ona minnətdarlıq borcum var. Budur problemi. Bunu anlasaq, məncə, məsələləri daha sadələşdirib, daha gözəl bir, demək, öz dünyamızı təkmilləşdirmək imkanı əldə edə bilərik. Əslində, biz çox istərdik ki, bizim bu düşüncələrimiz, sizinlə fikir mübadiləmizin də bir insanın hansısa düşüncəsinin müsbət formada faydalı olmasına zəmin yaratsın. Bax, bu mənada əgər bir insanın belə faydalı olmasına zəmin yaradacaq bir söhbət yaratdıqsa, biz burada nə gözəl olar bizə ki, mən də bir öz öhdəmə düşən vəzifəni layiqincə yerinə yetirmiş olaram sizin vasitənizlə. Yenə operatorlar işarə eləyir, zamanımız bitdi. İkonlaşdırmağın zamanıdır. Təşəkkür edirəm mən sizə, Fazil bəy. Çox maraqlı həmsöhbət oldunuz və biləsiniz ki, sizinlə bir daha da görüşmək niyyətində inşallah olacaq. Çünki faydalı ola biləcək bütün mənəvi meyarları məhz sizin dilinizdən eşitdik. Müəyyən sənət yolu keçmiş, müəyyən həyat yolu keçmiş və müəyyən mövqədə olan insanı dinləmək bu mənada ən vacib şərtdir. Bəzən deyirlər, məsləhəti kimdən aldın? Deyir, alacağın adamın kim olduğunu əvvəlcə fərqinə var, daha sonra onun məsləhətini həyata keçir. Bizim bir müəllim həmişə deyərdi ki, birinci sualın qoyuluşuna baxın. Sualın qoyuluşu doğru deyilsə, onu cavablandırmama haqqına sahibsiz. Mən bu sualları cavablandıra bildimsə, demək, sualları doğru qoyun. Bax belə, əzlərimiz, çox dəyərli bir insan, millət vəkili fəlsəfə üzrə fəlsəfə doktoru Fazil Mustafa bizimlə Xəzərin sahilində həmsöhbət oldu. Xəzər də bugün sakit idi, bizimlə həmsöhbət idi, o da bizi dinləyirdi. Mən elə gəlir, onun elə bir təlatümü olmadı, o bizim razılaşdı. Razılaşdı bizim fikirlərimizlə. Təbiət incəsənətin ən gözəl sənət əsəridir. İnsan isə təbiətin gözəl sənət əsəridir. Bax, bu gözəlliyi qorumaq ümidi ilə Allah amanında.